Azərbaycanda dövlət qulluğunda çalışanlar əvvəlcədən müəyyən edilən müddətdən sonra avtomatik dəyişdiriləcək və onlar başqa vəzifələrə keçiriləcək. Bu proses mütəmadi davam edəcək. FEDAS xəbər verir ki, bu Prezident İlham Əliyevin təsdiqlədiyi Azərbaycan Respublikasında dövlət qulluğunun inkişafına dair 2019-2025-ci illər üçün strategiyanın 2023-2025-ci illərdə icrası üzrə fəaliyyət planında nəzərdə tutulur. Fəaliyyət planında nəzərdə tutulan tədbirlərdən biri də dövlət qulluqçularının rotasiyası qaydasının yaradılmasıdır. Bunun üçün həmin qaydanı tənzimləyən normativ hüquqi bazanın formalaşdırılması gözlənilir. Bu iş Nazirlər Kabineti, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Dövlət İmtahan Mərkəzi və Ədliyyə Nazirliyinə həvalə edilib. Plana əsasən bu mexanizm və hüquqi baza 2023-cü ildə yaradılacaq. Məqsəd dövlət qulluqçularının potensialından düzgün istifadə edilməsi və inkişafının təmin olunması, habelə şəffaflığın və korrupsiyaya qarşı mübarizənin gücləndirilməsidir. Prezident İlham Əliyevin imzaladığı sərəncam ilə minimum əmək haqqı 345 manata çatdırılıb. Sərəncama əsasən minimum pensiya 280 manata çatdırılacaq, müavinət və təqaüdlər də artırılacaq. Artımlar yanvarın 1-dən hesablanacaq. Bunu iqtisadçı deputat Vüqar Bayramov deyib. O bildirib ki, son sərəncam sosial təminata daha çox ehtiyacı olan vətəndaşlarımızın sosial müdafiəsinin gücləndirilməsi baxımından vacibdir. 700 min vətəndaşımızı əhatə edəcək minimum əmək haqqındakı artım üçün dövlət büdcəsindən əlavə 450 milyon manat ayrılacaq. Minimum pensiyadakı artımı da nəzərə alsaq, maaş və pensiyalar üzrə artımdan 800 mindən çox vətəndaşımız birbaşa faydalana biləcəklər. Bu o deməkdir ki, hansı sektorda çalışmasından asılı olmayaraq, minimum əmək haqqı alan bütün vətəndaşlarımızın maaşları artacaq. Artımlar özəl sektoru da əhatə edəcək. Yəni, yalnız dövlət sektorunda deyil, özəl sahədə də bu ildən 345 manatdan az əmək haqqı verilə bilməz. Deputat qeyd edib ki, son sərəncam ilə Azərbaycan müstəqillik tarixində ilk dəfə olaraq minimum əmək haqqı 200 dollarlıq həddi keçib. Minimum əmək haqqı bu il üçün müəyyən olunan yaşayış minimumunu 40,2% üstələyəcək. Bu sərəncam eyni zamanda digər sahələrdə də artım üçün baza yaradacaq. Son sərəncam 2023-cü ildə də sosial təminat məsələlərinin prioritet olacağını bir daha təsdiq edir. Sosial proqramlarda artımlar il ərzində davam etdiriləcək.